Önümüzdəki günlər, önümüzdəki həftə bizim üçün çox böyük bir mahiyyət daşıyır. Həyatımızı dəyişdirəcək ən böyük anlardan birini yaşayacağıq. Biz universitetə gedən, hətta deyərdim ki, həyat yolunda gedən ilk böyük addımlarımızdan birini atacağıq. Bəzilərimiz məğlub olacaq, bəzilərimiz çox yaxşı nəticə göstərəcək və bəzilərimizin taleyi isə hələ də bilinmir. Bəzilərimiz bu imtahanda iştirak edə bilməyəcək. Bəzilərimiz isə gözləmədiyi yerdən möhtəşəm nəticələrlə qarşılaşacaq. Həyat çox uzun bir yoldur, həqiqətən. İnsan arxaya dönüb baxanda bu 17-18 ildə nə qədər çox şey yaşadığını görür və önündəki 50-60 ildə yaşaya biləcəklərini az-çox təxmin edir. Sənin özün üçün planların ola bilər. Hər gün plan qurarsan, həyatınla bağlı plan qurarsan, gələcəkdə hüquqşünas, həkim, polis və yaxud da hərbiçi olmaq kimi planların ola bilər. Ancaq həyatın heç bir zaman sənin planlarına uyğun gələcəyi kimi bir qanun yoxdur. Həyat hər zaman insanın əksinə gedir və ya bəzən sənin planlarına kömək edə bilər. Məsələn, bu gün həkimlik istəyərsən, həkimliyə hazırlaşırsan, tibb universitetinə girərsən, ancaq sabah başına elə bir hadisə gələr ki, sənin tibb universitetinə qazanmağın bir mahiyyət daşımaz. Və ya çox istədiyin bir universitet olar, hüquqşünas olmaq istəyərsən, ancaq məsələn buraxılış imtahanında iştirak etməzsən və bu sənin həyatını daha da dəyişdirən bir şey olar. Özünü uğursuz kimi görərsən, ancaq sənə elə bir qapı açılar ki, sən belə nə olduğunu təxmin edə bilməzsən. O demək deyil ki, həyatı təyin etmək olmur. Əvvəlcədən biz mütləq çalışmalıyıq, əlimizdən gələni etməliyik və daha sonra gözləntimiz olmalıdır. Yəni həyatdan müəyyən qədər bir şeylər gözləməyə məcburiyyətində deyilik. Həyat hər zaman bizə müxtəlif vəziyyətlərdə, müxtəlif situasiyalarla qarşılaşdıra bilər. Məsələn, bəzilərimiz var ki, ixtisaslarımızı neçə dəfə dəyişmişik. Bəzilərimiz var ki, eyni ixtisasda davam edir. Məsələn, aranızdan bir soruşum. Neçə nəfər olub ki, 4-cü qrupdan 1-ci qrupa keçib? Uşaq vaxtı deyirdik, mən 4-cü qrupam, həkim olacağam, indi isə 1-ci qrupu seçmişik. Bu, bizə həyatın dəyişkən bir şey olduğunu göstərir. Məsəl üçün, keçən il özümdən nümunə verim. Mən heç vaxt inanmazdım ki, 20 kiloya yaxın çəki verə biləcəm və bunu 2 ayın içində verdiyimi hələ də özüm inana bilmirəm. Və məsələn, keçmişdə mən bunu heç vaxt təxmin edə bilməzdim. Məsələn, kanalda məhz elə. Mən heç vaxt xəyalıma gətirməzdim ki, bir YouTube kanal açsın, düzdür, bunu xəyalıma gətirərdim, ancaq bu qədər böyük kütlələrə qədər çata biləcəyimi düşünməmişdim və insanların həyatına toxunub, onlara müəyyən qədər fayda sağlaya biləcəyimi özüm də zənn etməmişdim. Buraxılış. Bu son həftə biraz yorucu keçəcək, biraz sarsılacaq və istər-istəməz həm mental, həm də fiziki olaraq çox yorulacaq. Bəzilərimiz bizə tənbəl deyəcək, dincəldiyimiz vaxt bizə çalışmırsan məsuliyyətsiz deyəcək, ancaq heç kəs arxa planda olanları görmür. Heç kəs bilmir ki, sən neçə gecəni yuxusuz qalmısan. Heç kəs bilmir ki, sən neçə qutu kofe bitirmisən və heç kəs bilmir ki, sən o testi tapmayanda, testdə daha çox səhv çıxanda necə bir vicdan əzabı və necə bir əsəblə rastlaşmısan. Uğur qazananda da heç kəs yanında olmayıb. Yəni bəziləri xaric heç kəs yanında olmayıb. Öz uğuruna özün nail olmusan. Bunu sənə gətirib başqaları verməyib. Fitri istedadın olmayıb. Hər zaman əlindən gəldiyi qədər çalışıb, əlindən gəldiyini etməyə çalışmısan. Potensiallarının limitinə qədər istifadə etmisən və sonunda da nəticə gözləmək uğrunda ilk addımı atacaqsan. Bəlkə də çox yüksək bir potensiala maliksən. Bəlkə də buraxılışdan 280, 290, bəlkə bilə bilmədin. Bu videodan sonra həqiqətən də 300 bal yığa biləcəksən. Ancaq özündən daha azını gözləyirsən. Niyə? Niyə özündən daha azını gözləyirsən? Sən çalışdın, çabaladın, başqaları dincəldi, sən çalışdın. Başqaları kinoya getdi, sən çalışdın. Başqaları istirahət etdi, başqaları sevgililəri ilə gəldi, başqaları yeni ildə bir yerə çıxdı, ancaq sən yenə də çalışmağa davam etdin. Yaxşı, indi sənə sual verirəm. Səncə onlar mı uğurlu olacaq, yoxsa sən mi uğurlu olacaqsan? Bu həyatda bir şeyə nail olmaq istəyirsənsə, mütləq bir şeydən vaz keçməlisən. Heç kəs sənə gətirib pulsuzdan heç nə verən deyil. Əgər bir şey istəyirsənsə, onun əvəzində, müqabilində bir şey verməlisən. Bu hər zaman belədir. Məsələn, deyə bilərsən ki, məsələn, mənə pulsuz bir şey verdilər, amma istər-istəməz o sənin vaxtını aldı. Və görürsən ki, pulsuz olan bir şeyin də
əziyyətsiz olan bir şeyin də ən azı vaxt kimi böyük bir itkisi olur. Çalışmadın və son bir həftədə çalışmağa qərar verdin. Ümidsizliyə qapılma, çünki çalışanlar komandası hər zaman üzv qəbul edir. Çalışmağa davam et, çalışmağa üstünlük ver, hər zaman çalış, çünki çalışanlar hər zaman qazanır. Ancaq bunu bilməyini istəyirəm. Həyat heç zaman bizim planladığımız kimi getməyəcək. Bəzən həyatımızda elə anlar, elə momentlər, elə dəqiqələr olacaq ki, biz belə nə baş verdiyini inanmayacaq. Gəl sənə bir həyat hekayəsi və nümunə kimi başa salım. Çox yaxın bir qohumum var idi və bu şəxs, adını çəkdiyim şəxs psixologiyaya hazırlaşırdı. Təsəvvür et ki, ilk il tullusuna belə düşə bilmədi. Sən olsan nə edərdin? Ağlayardın, peşman olardın, dizinə döyərdin, dünyanın ən uğursuz insanıyam deyərdin. Ancaq həmin insan elə etmədi. İkinci ildə də hazırlaşdı və Azərbaycanın ən çox tanınan psixoloqlarından biri oldu. Hal-hazırda bəlkə də onu bəziləriniz tanıyır, ancaq məxfilik səbəbilə onun adını çəkməyəcəm. Yəni sənə bir sual verim. Bəlkə də o il ora qəbul olsaydı, bu dəqiqə Azərbaycanda da o qədər tanınmazdı. Yəni həyatın onun üçün başqa cür planları var idi və o nə qədər özündə ilk il girəcəyi planını qursa da, həyat onun üçün başqa və daha uğurlu bir yol seçdi. Məsəl üçün, bu il çox çalışa bilərsən, keçən ildə çox çalışa bilərsən. Ancaq uğursuz olsun, bil ki, əvvəl-axır sənin nailiyyətlərinin qarşılığı gələcək. Məsələn, gələcəkdə sənə elə bir yerdən iş təklifi gələ bilər ki, sən özün də buna heyran baxa bilərsən. Məsələn, bir nümunə verim. Bayaq dediyimiz kimi, sən gecələr çalışdın, TikTok, Instagram, sosial mediadan istifadə etmədin, oyunlardan istifadə etmədin, yəni oyunları oynamadın. Hər kəs dincəlirdi, sən dincəlmədin və axırda təsəvvür et ki, xarici universitetdən sənə zəng gəldi. Başqaları səncə nə deyəcək? Deyəcək ki, çox bəxtlidir, fitri istedadı var, o onsuz da uşaqlıqdan bəri oxuyurdu, biz onsuz da oxusaq da o səviyyəyə çatmazdıq. Bunlar onların egolarını təmin etmək üçün dedikləri yalanlardan ibarət bir şey deyil. Sən buraya gəlmək üçün çox əziyyət çəkdin. Sən bu yolda ilerləmək üçün çox əziyyət çəkdin. Bəlkə də sən də istəyirdin. İnan mənə, mən də istəyirəm ki, bu dəqiqə gedim, dincəlim, istirahət edeyim, hər şeyin başına atım, dərs oxumaq istəmirəm. Yəni ümumiyyətcə, kim istəyər ki, özünə əziyyət versin? Həqiqətən bunu düşün. Kim istəyər ki, başqaları dincələrkən, başqaları sevdikləri ilə gəzərkən, başqaları istirahət edərkən, başqaları gözəl vaxt keçirərkən, həyatdan zövq alarkən kim istəyər ki, o dörd bucaqlı kitabların arasında itib bataq? Yəni bunu istəməyindəki əsas məqsədin sənin bir hədəfin, bir xəyalın, bir amalın olmasıdır ki, o uğurda da çalışasan. Və inan mənə, bu imtahandan kəsilsən də bizdənsən, kəsilməsən də bizdənsən. Çünki sən bu il həqiqətən də əlindən gəldiyi qədər çalışdın. Və bunu da unutma. Buraxılışa gedəndə sadəcə bunu hiss etməyini istəyirəm və ya bunu hiss etmək üçün çalışmağını istəyəcəm səndən. Bu imtahana girəndə, bu kitabça açılanda kaş ki deyə sözü eşitməyəcəm. Sadəcə bu söz eşidiləcək. Mən bitirdim, bütün günü bir bostancı kimi meyvələrimi əkdim, indi çalışmalarımın meyvəsini toplayacağam. Belə deyəcəksən və buraxılışı ən mükəmməl şəkildə verəcəksən. Ola bilər bəzi mövzulardan zəifsən, ola bilər bəzi yerləri tamam da bilmirsən. Ola bilər, ancaq çalış ki, diqqət xətası, kodlaşdırma səhvinə yol verməyəsən. Çünki ilk pillə nə qədər düzgün, nə qədər sağlam qoyulsa, bir o qədər yaxşı olar. Bilmədiyin olacaq, ola bilər, insanıq, hər birimizin bilmədiyi bir şeylər ola bilər. Ancaq çalışaq ki, öyrənmədiyimiz olmasın. Bu imtahanda hər birimizə uğurlar arzulayıram. Bəzilərimiz az yığacaq, bəzilərimiz çox yığacaq. Az yığanlar depressiyaya düşməsin, çünki həyat sizin üçün başqa planlar qurur. Və çox yığanlar həqiqətən də arxayınlaşıb, biz uğurluyuq deyib, hər şeyin başını buraxmayın. Çalışmağa davam edin. Və bu qədər idi. Əminəm bu videonun sənə bir faydası oldu. Əminəm söhbətimin sənə bir qatkısı oldu. Sadəcə səndən bunu istəyəcəm. Peşman olma, sən çalışdın, sən çabaladın, sən digərlərindən fərqləndin, digərləri istirahət edərkən sən çalışdın. Yəni, təbii olaraq da çalışdığına görə də ən yüksək nəticəyə sən nail olacaqsan, mən buna inanıram. Əlindən gəldiyini et, o buraxılış vərəqi insanlar tərəfindən yazılan suallardır, o buraxılış sualları səndən daha kiçikdir. Get və buraxılış imtahanını fəth et. Uğurlar.